إلهي بمحمد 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 صلى الله عليه وآله وسلم. İlahi sana and veririk aləmlərə rəhmət olan Peyğəmbər və sana and veririk öz rəsulu var ki, Adəm əleyhissalamı Allah xəlq edəndə Adəm əleyhissalam dedi ki, İlahi səni and verirəm Məhəmmədə, Əli, Fatimə, Həsən və Hüseynə. Allahdan nida gəldi ki, ya Adəm, mən hələ bunların ruhun xəlq eləmişəm, nurun xəlq eləmişəm, hələ bunları yaratmamışam. Sən bunları hardan tanıdın? Adəm dedi ki, sən məni xəlq edəndə gördüm ərşində yazılıb Allah, Muhammed, Əli, Fatimə, Həsən, Hüseyn. Allahdan nida gəldi, ya Adəm, bəs hardan bildin ki, onlar bizə, mənə əzizdirlər, onlara and verdin? Dedi, İlahi, sən sevmədiyin kəslərin adın, öz adınla yanaşı ərşində yazmarsan. İlahi, səni and veririk o ərşində yazdığın Peyğəmbərə, onun adına, onun əhl-i beytinin adına, İlahi, İslamı və müsəlmanları əziz elə. Səni and verirəm, İlahi, o Peyğəmbərimizin son günlərinə ki, o çətin anda İmam Həsənlə İmam Hüseyn, Allah bütün evlərə övlad nəsib eləsin, Allah bütün babalara, nənələrə, nəvə nəsib eləsin. Peyğəmbər Salavatullahın son günləridir. İmam Həsənlə İmam Hüseyn, biri uzanıb Peyğəmbərin sinəsində sağ tərəfə, biri uzanıb sol tərəfə. Həzrət Əli gördü, yaxınlaşdı, tez uşaqları qaldıranda Peyğəmbər sallallahu dedi ki, Əli, neynirsən? Dedi, ya Rasulallah, sən özün bizə öyrətmişsən ki, can verəndə gərək insanın sinəsi yüngül olar. Peyğəmbər salavatullah bilirsən nə dedi? Dedi, Əli düzdür, demişəm, o söz düzdür, həqiqətdir. Amma Həsənlə Hüseyn mənim sinəmə ağırlıq eləmir. Onları ayırma məndən. İlahi, sənə and verirəm Peyğəmbərimizin o çətin anına, o son anına. İlahi pərverdigarı aləm, İslami, müsəlmanları, xalqımızı, millətimizi, bu məsciddə cəm olanların ilahi hacətləri var, istəkləri var, duaları var. İltimas eləyiblər, bizdən istəyiblər, bəziləri heç utanıb deyə bilməyiblər, amma ürəklərindədir. İlahi, Peyğəmbərə xatir hər kəs duası var, hacəti var, ilahi, həyata keçirtkənən, ya Allah. Çətinliyi, müşkülü olanların çətinliyin həll elə, ya Rəbbəl aləmin.